Salam hamıya, mən Babayeva Aytat, Enva Akademiyanın şagirdlərindən biriyəm. 9 sinif buraxılış imtihanında 292,1 bal topladım. Və bu uğura görə Enva Akademiyanın bütün müəllimlərinə dərin təşəkkürlərimi bildirirəm. Əgər sizin də hədəfiniz yüksəklərdədirsə, heç düşünmədən Enva Akademiyanı seçə bilərsiniz. İstər əyani, istər onlayn dərslərlə, tam keyfiyyətli və mükəmməl dərslər keçəcəyinizi sizə bir şagird kimi əminliklə deyirəm. Müəllimlərimiz uğurlarımıza bizlə birlikdə, hətta bizdən daha da çox sevinir və Enva Akademiyanı digər kurslardan fərqləndirən əsas xüsusiyyət deyərdim ki, güləriz müəllimlərimiz sayəsində burada özümüzü bir ailə mühitindəymiş kimi hiss eləməyimizdir. Uğurlar!